Mən burada yalnız peşə deyil, həm də doğru qərarlar verməyi öyrəndim. Peşə Təhsil Mərkəzi mənə peşəkarlığı öyrətdi. Mən burada gələcəyim üçün möhkəm təməl qurdum. Mərkəzdə öz bacarıqlarımı inkişaf etdirmək imkanı qazandım. Mən burada peşəkar həyatına ilk addımımı atdım. Burada qazandığım biliklər gələcək həyatımın ən qiymətli sərmayəsidir. Peşə Təhsil Mərkəzi mənə yalnız bilik deyil, həyat motivasiyası verdi. Buradakı müəllim və kollektiv heyəti mənim gələcəyim üçün böyük rol oynadı. Peşə Təhsil Mərkəzi xəyallarımı gerçəkləşdirmək üçün mənə güc verdi. Hər dərs, hər təcrübə mənə yeni bir motivasiya verdi. Peşə Təhsil Mərkəzi mənə hər zaman irəli getməyi öyrətdi. Mən fəxr edirəm ki, Peşə Təhsil Mərkəzinin məzunuyam. Burada öyrəndiklərim məni gələcəyə daha güclü hazırladı. Mən bu mərkəzdə gələcəyim üçün təkcə peşə deyil, onunla birgə gözəl xatirələr topladım. Bu mərkəzdə aldığım təhsil sayəsində fərqli ölkələrin iş mühiti və peşə standartları ilə tanış olma şansı əldə etdim. Bu mərkəz daima öz üzərimizdə işləməyin vacibliyini göstərir. Bu mərkəzdə müasir texnologiyalar üzrə təhsil almaq insana zövq verir. Hər uğurun arxasında zəhmət dayanır. Bu mərkəzdə qazandığımız bilik və bacarıqlar gələcək uğurlarımızın ən güclü təməlidir. Peşə